Gənclər Fondunun dəstəyi ilə keçirilən Şabran şəhər gənclərinin innovativ ideyaların sərgisi layihəsində biz sərgi mərhələsindəyik və biz burada bəzi şagirdlər var ki, onların əl işləri sərgi olunur. Biz ümumi hamımız birlikdə ona baxış keçiririk və ümumi vəziyyət odur ki, yəni bazarlı gənclər kifayət edərdi və hiss olunur ki, şagirdlərdə maraq var. Məsələn, rəsm sahəsinə, toxuculuq sahəsinə və yaxud naxışla bəzəmə sahəyə, heykət araşdırıq. Bu sahələrə maraq böyükdür və bunu biz yüksək qiymətləndiririk. Ümumilikdə bizim indi baxışımız odur ki, şəhər gənclərində innovativ ideyalar və bazar səviyyəsi yüksək səviyyədədir və biz hamımız bundan razıyıq. Hər bir salam edirəm. Mənim üçün yəni yenidən burada sizlərlə tanışdır olmaq xoşdur. İçəri girəndə baxdığım bu əl işlərinə baxanda həqiqətən böyük bir fəxr də qürur hiss edirəm ki, yəni bunu yaradan Azərbaycan gəncidir, yəni sizlərsiniz. Bu əslində böyük bir şeydir əslində. Bax, biz belə bir şeylərə nail olduq. Bizim layihəmizin məqsədi də buydu. Bax, gənclərə belə maraqlı idarəçi ideyaların dəstəklənməsi idi. Bax, bugün bu yaratdığınız sınbəl işləri ki var, bəli işlərin hətta məsələn tam səmimi deyə bilərəm ki, hətta bunu siz satışa da belə çıxada bilərsiniz və bundan maya o özü də bir biznes layihəsidir. Özü bir biznes layihəsidir, yəni. Və burada mən baxdım, yəni müxtəlif məktəbin şagirdləri var burada. Elə öz məktəbin şagirdləri bir neçə yerdə birləşib bir yerə beləsinə sərgiləri, yəni rayon rəhbərinə siz təklif edəsiniz ki, biz istəyirik ki, əl işlərimizin sərgisi təşkil edək və bunu satışa çıxardaq. Çünki biz mən buna oxşar bir sıra belə layihələrlə xarici ölkələrdə yəni görmüşəm, Avropa ölkələrində. Orada sizin yaşda gənclər, xüsusən Norveçin özündə, yəni bu formada yəni əl işlərini sərgiyə satışa çıxardılar, ictimaiyyətdə çıxardılar və ictimaiyyətdə daha çox rəğbət qazanırlar. Hətta belə deyək ki, bu artıq sizin ilk işinizdir. Bunu daha da təkmilləşdirib, daha dərin özəl sahələrinə yerlənib, bunun samaları deyək ki, bir kiçik biznes yaza bilərsiniz, özünü sahibkərə çevrilə bilərsiniz və öz işçilərinizi qura bilərsiniz. Əslində, hər bir şey buradan başlayır. Yəni, əsr biznes, bax, belə şeylər başlayır. Xırda bir şeylərə biz başlayırıq. Xırda şeylər, böyük bir şeylərə böyümünüz və nəhayət sonda mən sizin rəhbəri ilə danışırlar, yəni İsrail nümayəndəsindən də. Danışıram ki, bunlar maraqlı əl işlər aramdan çox xoşuma gəldi misalsın. Mən belə şeylər daha çox hələ gözəl şeydir. Bunları rayonda təklif edəlim, qəşə bir maraqlı sərgisini keçirəsiniz, təşkilatçılıq edəsiniz buna, bir icra hakimiyyəti kimi. Bu gənclər öz işlərini orada çıxartsınlar və konkret bunu satada bir imkanları yaratsın ki, onlara bir motivasiya olsun ki, biz artıq öz işlərimizdə kiçik qədər az bir maliyyə vəsaiti qazana bildik yəni. Məsələn, biz birlikdə ölkəmizin turist axını gibi sözləyir. Bəli, yüksək yəni. Ölkəmiz inkişaf edir yəni. İstər-istəməz turist marağı böyükdür. Məsələn, bunu hazırlayan gəncimiz, məsələn, turist ölkəyə nəyə görə gəlir? Ölkənin hansı bir gəzsin və ölkədən bir yadigar olaraq suvenir əldə edib getsin, nəsə xatirə. Məsələn, bu Azərbaycan xəritəsidir və Azərbaycan bayrağı ilə bəzədilmiş bir şəkildədir. İstər-istəməz biz görmüşük də, yəni Bakıda ən çox səyyar şəhərdə belə şeylər satırlar. Turistlər belə şeylərə maraq göstərirlər. Ola bilər ki, hansısa gəncimizin belə bir sahəyə marağı olsun və bunu satışa çıxarsın və yaxud hazırlasın. Xüsusi insanlara versin ki, bu işin satışı. Mən bir dəfə görürəm. Özü bir layihədir. Sabah belə bir şey mən ilk dəfə görürəm. Məsələn, bloknot düzəldirlər. Yəni, əvvəlim ki, kartları yox. Ona bloknot olur. Maraqlı yəni, yazı yazmaq olur. Yəni, yüz qabağında qız qalası. Arxa tərəfində isə bu... Bakı 2015-in yəni logo, logotipin qoyulur. Çox maraqlı bir yəni. Mən inanırsa ki, bax, bunu siz deyək ki, 2015-ci ildə Bakının özündə sərgiləsəz bunu, turist də bunu alardı sizdən. Bax, ona görə məhz. Bakı 2015-i görə, yəni, bax, indi qabaqdan İslam oyunları gəlir. 17-yə hazırlaşalım. 2017-yə hazırlaşalım. Bax, İslam oyunlarından bağlı, bir simbolundan bağlı, maraqlı bir şey hazırlayım, bu formada. Yəni, Bakıda içəri şəhərdə rəhbəri tərəfindən hansı bir təşəbbüs göstərirsin, ya hansı bir şəkildə bunu elə turistlərə əl astəsində gəldi, belə bunu görə göstərsə, belə bir şeylərimiz var, satırıq. Yəni, simbolik bir rəqəm kimi da kimsəsiz, $1 qoysunuz bunun qiymətini, $1. İnanırsa ki, turist bunu alacaq, yəni söhbət bura pul qazanmadan getmir, öz ölkəmi təmsil edilməndən gedirmə. Burada ən azından Bakı adı var, misal üçün, siz Bakı əvəzində Şabran yaza bilərsiniz. Burada Qız qalası var, Qız qalasının əvəzində Şabran qalasının yəni rəsmini qoya bilərsiniz bunun əvəzində.
Bu bir tarixi abidədir, yəni sizin mənim üçün də. Yəni bax ideya belə formalaşmışlar. Yəni mən baxıram burada məsəl üçün şöyrə olaraq bax bu gəmi misal üçün. Bir nəqə düzəldir, yəni Azərbaycanın yəni üstü əhli bayrağın simvolluğuna belə bir gəmi yəni hazırlanır. Yəni gəminin üzərində dəyişikliklər baş verir burada. Yəni bu əslində uşaqlar gözəl bir şeydir. Əslində bu o deməkdir ki, siz bugün bunu yarada bilirsinizsə, deməli siz sabah daha gözəlinə qadirsiniz. Onun üçün də mən sizə yəni, təklifim oldu ki, siz yəni, bax, məhz belə işlərlə məşğul olasınız, bunu təkmilləşdirəsiniz, bu sahədə olan bacarıqlarınızdan vaz keçməyin. Bunu təkmilləşdirin və daha irəli gedə bilərsiniz. Bakıda xüsusi mağazalar var, belə dekorativləsinlər, satırlar. Yəni, kifayət qədər də baha məbləğə gedir. Yəni, sırf bu sahənin bacaran gəncimiz varsa, yəni, hər adam da bunu bacarır. Yəni, açıq etiraf edir, şəxsən mən bacarmaram. Yəni, aramızda 90% bunu bacarır. Amma bu xüsusi bir bazarlıq tərəfindən. Bu bazarlıqdan niyə də istifadə etməsin bu gənclər? Misal üçün. Yəni bunu satıda bilər və yaxud belə bir əl işləri varsa onun sərgisini təşkil edə bilər və belə bir cavabını düzəldən əl işlərinə maraq kifayət qədər yüksəlir. Kim düzəldirsə bunu çox maraqlı düzəldir ona görə. Adi kardondur. Adi kardon üstünə cənab prezident şəklini yapışdırır və qıraqlarına bir çərçivə düzəldir özündən. Bu maraqlı bir şeydir. Sən əslində bizimlə uşaqlar mən belə şey Şəmkirdə görmüşəm. Şəmkirdə bir gənclər mərkəzi var onlarda. Orada sizin yaşında uşaqlar, orada rəsm qalereyasında müxtəlif şəkillə tablolar çəkirlər onlar. Onlara xüsusi Bakıdan müəllim gətirirlər, onlara bayasanlı öyrədir onları, eləyəm onlar deyəkəlim, öyrənər edirlər onlar. Sonra yaratdıqlarını, bax, beləlisinə tablolar bu formada, yəni pakoqqu olunur və Bakıya gətirirlər, hansısa mağazalarının müqavirələri var onların. Bakıda həmin mağazalarda onun satışını çıxarırlar. Baxın, bax, sən burada Heydər elə Zərifə xanımın şəklini belə düzəldirlər, maraqlı bir forma kimi yəni. Bax, bu belə şeyləri siz yəni, satışa çıxarsan, ən azı rəhbər vəzifəli olan şəxsə bunu sizdən alacaq. Rəhbər vəzifəli olan şəxsə alacaq və kifayət qədər yaxşı rəhbər alacaq bunu sizdən. Yəni, həm bir yenilikdir, bu əslində yəni, özü bir yenilik, yəni adi bir çərçivə alınır görür, amma siz o çərçivənin üzərində onu xüsusi bir fantaziyamızın onu bəzi o formaya salmışsınız.